Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilərimiz. 24 dəqiqəlik proqramımızda yenə də sizi 9 fevral Azərbaycan Respublikasında Milli Məclis seçkilərdə iki namizədlə tanış edirik. Məndən sağ tərəfdə 27 saylı Sabunçu seçki dairəsindən deputatlığa namizəd Telman Nüsrətoğlu Quliyev və məndən sol tərəfdə 29 saylı Səbayəl seçki dairəsindən deputatlığa namizəd Elçin Rəhimovdur. Elçin Akifoğlu Rəhimov. Hər iki namizədimizə uğurlar diləyərək verilişimizə başlayırıq. Təbii ki, verilişimizdə sizə yenə ənənəvi olaraq əhali arasında keçirilmiş rəy sorğuları və internet sorğuları təqdim olunacaq. Öncə elə verilişimizin ilk sorğusu, ənənəvi sorğusu olaraq seçkiyə niyə getdiniz? Hər iki namizəddən soruşuram. Elə yaş deməli, qaydasında hörmət əlaməti olaraq Telman bəydən başlayaq. Telman bəy, seçkiyə niyə qatıldınız? Çox sağ olun dəvət üçün, Rüfət bəy. Bugün ölkəmizdə olduqca önəmli proseslər gedir. Sadəcə ölkəmizdə deyil, bütün regionda və dünyada kritik proseslər gedir və biz ölkəmizdə dəyişim və dönüşümün, islahatın, yeni bir dövrün, yeni bir mərhələnin başladılmasının olduqca vacib olduğu görüşündəyik və xüsusilə Prezidentimizin və dövlət siyasəti olaraq artıq parlamentin, erkən parlament seçkilərinin qərarı qəbul edildikdən sonra və son dövrlər diqqət etsəniz, Prezidentin də çıxışında xüsusi olaraq vurguladığı müstəqillik, islahat, dəyişim, yeni kadrların yeni kadrlara meydan verilməsi və xüsusi olaraq vicdanlı insanların dövlət və millət şuuru ilə yaşayan kadrların ön plana çəkilməsi məsələsi gündəmə gəldi və bu erkən parlament seçkilərində biz də meydanda var olmaq, həm də bir aydın ziyalı kimliyimizlə, dostlarımızın da tövsiyəsi ilə bu prosesin içərisində yer almaq, tövbə vermək məqsədi ilə seçkilərə qatıldım. Çox təşəkkür edirəm. Elçin bəy, Telman bəyin dediklərinə qatılırsınız mı? Təşəkkür edirəm dəvətinizə görə, tamaşaçılarınızı da salamlayıram. Qatılıram, bəli, və əlavə eləmək istəyirəm ki, yaşadığım ərazidə sosial problemlərin çoxluğu və bunun müqabilində millət vəkilinin əhalini saymaması və yerlərdə görüşlər keçirməməsi məni məcbur etdi ki, bu işə qatılım və öz qatqımı verim. Çoxdan deputatlardan qalınır, çoxdankı problemlər var ki, sakinlərə yaxınlaşdıqca ancaq keçmiş deputatın verdiyi yalancı vədlərdən danışırdı və bu daha da mənə ruh yüksəkliyi verdi ki, Simul verdi ki, mən bu yola çıxım və uğur əldə edib həmin sakinlərin, belə desək, səs oldu Milli Məclisdə. Çox gözəl. Mən əziz izləyicilərin nəzərinə çatdıram ki, verilişimizin müddəti qısa olduğuna görə və iki namizədin fikirlərini sizə kifayət qədər mən çalışacağım ki, ətraflı təqdim edeyim. Ona görə namizədlərimizdən də, verilişimizin qonaqlarından da xahiş edirəm ki, belə bu templə davam edək. Çünki bizim əhalidən, yəni seçkilərdən xüsusi rəy sorğuları keçirib bizim əməkdaşlarımız. Seçkilərin də seçicilərin deməli, rəy sorğularını biz video şəklində təqdim edəcəyik. Amma ilk öncə hər ikinizdən eyni sualla müraciət edirəm. Telman bəy, seçkidə kütləvilik təmin oluna bilərmi sizcə? Yəni, əhalinin seçkiyə gələcəyinə inanırsınızmı? Bugün ən böyük problemlərdən birisi, yəni xalqımızın görüşlər keçirərkən, seçicilərlə təmasda olarkən qarşılaşdığımız ən böyük problem, xalq iki böyük problem var. Bir, insanlar dəyişimin doğrudan da olacağına, islahatın olacağına, nəhayətində ədalətli bir cəmiyyət modelinə doğru gedəcəyimizə, bu millətin içindən çıxmış çox parlaq şəxsiyyətlərin, istidadlı insanların, qabiliyyətli insanların, mütəxəssislərin, nəhayət devlətin işləyişində rol alacağına müəyyən bir inamsızlıq var. Və ikinci bir məsələ isə seçkilərlə bağlı inamsızlıqdır. Çünki çox böyük əksəriyyət belə hesab edir ki, məntəqələrdə seçkilər ədalətli olmur, orada məntəqələrdə saxtalaşdırma baş verir və bizim iradəmizlə, bizim səslərimizlə heç bir şey dəyişmir, qənaəti var. Ancaq biz insanlarımıza artıq ölkədə yeni bir prosesin başladığını, islahat və dəyişim prosesinin başladığını izah etməyə çalışırıq və bu iki bariyeri də böyük əksəriyyətlə, yəni insanlarla təmas quraraq, nəhayətində onlar heç bir şey itirmədiyini gəlib səs verməklə, bir prosesi dəyişdirmə imkanlarına sahib olduqlarını ifadə edərək onların inamını bərpa etməyə çalışırıq. Xüsusilə islahatlara, ölkənin yeni bir dövrə qədəm qoyduğuna dair
inam xüsusilə, yəni xalq arasında, seçicilər arasında artıq formalaşmağa başlayır. Aydındır. Təşəkkürlər. Elçin bəy, sizin dairədə durum necədir? Seçici aktivliyi necə ola bilər? Nə proqnozlarınız nəyə göstərir? Açığı deyim ki, əvvəlki millət vəkilindən qalan problem kimi inamsızlıq öz rolunu oynayır və getdiyim qapılarda, imza toplama kampaniyamda görürəm ki, insanlarda çox aşağı ruh yüksəkliyi var, seçkilərə inanmırlar. Amma bir reallıq da var ki, nə qədər də saxtakarlıq baş versə də, insanlar başa düşməlidirlər ki, dəyişiklik ancaq onların öz əlindədir. Yəni, mən evdə oturub səs verməyə getməsəm, mənim yerimə kimsə gəlib, mənim səsimi oğurlayıb və həmin bülteni o qutuya atacaq. Yəni, mən öz fəallığımla haradasa bu saxtakarlığın qarşısını ala bilərəm və buna bir tövbə verə bilərəm. Ona görə hamını səsləyirəm ki, seçkilərdə fəal iştirak eləsinlər ki, onların səsləri oğurlanmaz. Çox təşəkkür edirəm. Elə sizə verdiyim suallarla, yəni, demokratik seçkiyə inanırsınızmı, seçkiyə gedəcəksinizmi? Bu suallarla bizim əməkdaşlarımız da Bakı küçələrində seçkilərdən suallar soruşublar, sorğular keçiriblər. Gəlin onu izləyək, sonra verilişimizi davam etdirək. Siz ölkənin vətəndaşı olaraq parlament seçkilərində iştirak edəcəksinizmi? O, hər bir kəsin vətəndaş borcudur. Hər bir insanın haqqıdır. Mütləq gedib səs verməlidir. Yəni, səs insanın hüququdur. O, səsin verməlidir, vətəndaşlıq borcudur. Mütləq. Və hər kəsə də tövsiyə edirəm. Mən cavab vermək istəmirəm. Sonra başqa sualınız var? Vallah, ağlayıram hələ. O barədə fikirləşmə, müalicədəyəm. İndi elə belə çıxmışdım. Xeyr, çünki orada iştirak elədim, eləmədim. Onun heç bir dəxli yoxdur. Onlar özləri seçir, özləri götürür. Var, var, var. İnanmıram. Mən nə eləyib o parlament? Mən üçün nə eləyib? İnanmıram ona görə. Düşünürəm ki, əhəmiyyətsiz. Heç bir əhəmiyyət yoxdur mənim orada iştirak eləyib eləməməyim. Eləyəcəm. Seçdiyim adamı bilim, tanıyım, görüm kimdir. Lazımdır. Vətəndaş kimi iştirak eləməliyəm. Niyə iştirak edin ki? Nə eləyib mənim üçün bizə? Eləməyəcəm. Heç nə eləməyəcəm. Çünki heç nə eləmirlər bizim üçün. Nə eləyirlər? Ona görə də iştirak eləməyəcəm. Eləyəcəm. Bilmiyorum, buranın vətəndaşı yoxdur ona görə. Aktiv olmaq lazımdır. Yəni ki, əgər bu xalqın gününə yanan hər bir kəs əlbəttə ki, iştirak eləməlidir. Yəni, əgər bu səs sənə verilibsə, niyə ondan istifadə eləməyəsən? Mənası yoxdur iştirak eləməyə. İstəklər adamlar seçilir. Hop seçsinlər, kimi seçilir deyə, nə dövlət üçün, nə xalq üçün heç bir əhəmiyyəti yoxdur. Davam edirik. Bir daha nəzərinizə çatdırıram ki, bugünkü görüşümüzün, yəni 24 dəqiqəlik proqramımızın qonaqları Səbayel rayonu 29 sayılı seçki dairəsindən deputatlığa namizəd Elçin Rəhimov və Sabunçu rayonu 27 sayılı seçki dairəsindən deputatlığa namizəd Telman bəy Quliyevdir, Telman Nüsrətoğlu Quliyev. Yəni, nəzərinizə çatdırıram ki, Elçin bəy Kanal 13 deməli, aparıcısıdır, jurnalistdir və uzun illər Kanal 13 auditoriyasına yaxın simadır. Telman bəy də uzun illərdir ki, Türk İslam Araşdırmaları sahəsində fəaliyyət göstərir, tarixçi alimdir və Xəzər Universitetində çalışır. Mənə də gəlir ki, elə bu suallardan ortaya çıxaraq, Elçin bəy, siz bir jurnalist kimi fəaliyyət göstərmişsiniz, kifayət qədər Kanal 13 auditoriyasına tanışsınız və bir də deputat kimi, niyə görə qarşıya məqsəd qoydunuz ki, deputat kimi də fəaliyyət göstərə bilərsiniz? Hər halda bu sizin üçün bir özəl sorudur, özəl sualdır. Amma təbii ki, sizin bir gələcək deputat olaraq, deputatlığa namizəd olaraq buna deyəcək cavabınız var. Təbii ki, biz hamımız bilirik ki, Milli Məclis qanunverici orqandır və belə deyim, sırf olaraq qanunların qəbul olunması insanların gözləri qarşısında canlanır. Amma bir reallıq var ki, insanlar arasında, vətəndaşlar arasında və bu Milli Məclis arasında böyük bir uçurum var. Çünki insanların problemləri gedib belə desək onlara çatmır. Biz efir vasitəsilə, verilişlərimiz vasitəsilə çalışırıq ki, bu problemləri qabardaq və lazımi instansiyalar buna reaksiya versinlər və çox hallarda, əksər hallarda da buna nail oluruq. Mən belə qərara gəldim və tamaşaçılarımın belə deyim, dəstəyi nəticəsində qərara gəldim ki, bu haradasa bu körpü rolunu oynayım ki, sakinlərlə mütəmadi olaraq bir yerdə oluruq, ünsiyyətdə oluruq. Onlar dərdlərini, problemlərini bizə istər WhatsApp vasitəsilə, istərsə şəxsən mənə yazırlar. Və mən bunu Milli Məclis, belə deyim,
divarları arasına çatdıra bilərəm ki, bu hardasa bir rol oynayım onların problemlərinin həllində. Ona görə də bu qərara gəldim və düşünürəm ki, səhv bir qərar deyildi. Hər halda biz uğurlar deyirik Elçin bəy. Əsla bu Azərbaycanda majoritar seçki sistemidir. Hər kəs öz namizədliyini verə bilər. Hər kəs bu sahədə deməli özünü sınaya bilər. Təbii ki, Telman bəy uzun illərdir bir alim kimi fəaliyyət göstərir. Xüsusilə Azərbaycanda milli dəyərlərin qorunmasında Telman bəyin bir alim kimi fəaliyyətləri var. Və hal-hazırda Xəzər Universitetində çalışırsınız, bayaqlarda qeyd etdim. Və bir alim bir deputat mandatına sahib olub nə etmək istəyir millət üçün? Xütbəy, çox önəmli bir sualdır əslində də. Biz bugün baxdığımız zaman Qərbi Azərbaycandan Qarabağa itirilmiş torpaqlarımız var. Çox ciddi bir kritik, çətin bir regionda yaşayırıq. Yəni, istər geopolitik proseslər baxımından, istər Azərbaycanın dövlətçiliyinin möhkəmləndirilməsi, bütöv və qüdrətli bir Azərbaycan idealının bu coğrafiyada hakim edilməsi mənasına baxdığımız zaman bizim xüsusilə aydınların, ziyalıların üzərində çox ciddi bir rol, missiya düşür. Biz bilirsiniz, mən seçicilərlə görüşərkən də bunu çox tez-tez təkrar edirəm. Türkiyənin məşhur siyasətçilərindən birisi olan Muhsin, rəhmətli Muhsin Yazıcıoğlu, ruhu şad olsun. Maraşda, ruhu şad olsun. Maraşda görüşdəyikən belə bir fikir ifadə eləmişdi. O, onun son media qarşısındakı çıxışı idi. Demişdi ki, biz yoldan gəlmişik, yola gedirik. Bir saniyə sonra kimin başına nə iş gələcək, heç kimsə bilə bilməz. İnsan bir saniyə sonrasına hakim deyilsə, o, onun üçün fırıldaq eləməyə, namərdlik eləməyə, millətə xəyanət eləməyə, dövlətə xəyanət eləməyə nə ehtiyac var? Bir saniyəmizə belə hakim deyilik. Və elə bir şey oldu ki, o sanki bir ilahi bir mesaj idi, onun dilindən səsləndi. O, başqa bir seçim bölgəsinə gedərkən təyyarə qəzaya uğradı. 2009-un mart ayı hatırlayıram. Onun son çıxışı oldu. Biz hamımız fani, bu gün varıq, sabah yox. Amma millətimiz əbədidir. Amma dəyərlər önəmlidir. Amma ölkənin, mən istəyirəm ki, biz Azərbaycan olaraq, Azərbaycan xalqı olaraq, biz çox qüdrətli bir xalqıq. Çox dərin tarixi keçmişi olan bir xalqıq. Baxın, 20-ci əsrdə biz Azərbaycan xalqı olaraq 4 böyük lider yetişdirmişik. Yəni, ölkəmizə, millətimizə rəhbərlik edən Məhəmməd Əmir Rəsulzadə, Nərman Nərmanov, Heydər Əliyev və Əbülfəz Elçibəy. Bunların dördünün də ailə yapısını ələ alıb dəyərləndirdiyimiz zaman görürük ki, bunların hamısı sadə Azərbaycanlı ailəsində yetişiblər. Biz bu şərq dünyasında xalq aristokratiyasının möhtəşəm nümunələrini ortaya qoymuşuq. Bugün bizim ən böyük problemimiz xalqın içindəki istedadlı insanların, qabiliyyətli insanların, aydınların, vətənpərvər, vicdanlı insanların bu dövlət işləyişinə, hökumətin içərisindəki işləyişə, öz dövlətinə inteqrasiyasını təmin etməkdir. Çünki dövlətlər vicdanlı kadrların, mütəfəkkir insanların, dövlətinə və millətinə bağlı olan şəxslərin çiyinlərində ucalır. Bu mənada biz də bir şəkildə xalqımıza yeni bir millət vəkili obrazını suna bilmək üçün, o mənfi millət vəkili obrazından qurtularaq xalqın xidmətində duran və millətin yanında duran, onun dəyərlərini paylaşan, onun problemlərinə çarə üretməyə çalışan bir millət vəkili obrazını formalaşdırmaq üçün seçimlərə qatılma qərarı aldım. Çox gözəl, Telman bəy, təşəkkür edirəm. Elə sualım, növbəti sualım məhz sizin cavabınızın son cümləsindən yola çıxaraq. Hər halda Azərbaycanda son illərin seçki təcrübəsi bu acı gerçəyimizdir. Demokratik seçki Azərbaycanda artıq bir müfə çevrilib, insanların bir diləyinə çevrilib. Amma bugün hiss edirəm ki, hər iki namizəd, hər iki dostumuz bu yola ümidlə çıxıblar. Siz necə, Elçin bəy, demokratik seçki keçiriləcəyinə inanırsınızmı 9 fevralda? Eyni sualdan təbii ki, Telman bəyə də müraciət edəcək. Seçkinin demokratik keçirilməsi, yenə deyirəm, vətəndaşların iradəsindən asılıdır. Çünki yenə təkrar olmasın, yəni evdə oturub, kənardan tamaşa eləsək, bütün saxtakarlıqlar olunacaq. Hətta bir məqama toxunum, artıq bizim dairədən saxtakarlıqlar başlayıb. Belə ki, hamının tanıdığı Formula 1 yarışmasından qəribəsi bir o məqamdır ki, Nigar Arpadarayı Formula 1 təşkilatçısı olaraq elə bir ərazidə namizəliyini irəli sürüb ki, Formula 1 yarışması dövründə daimi həmin ərazinin insanları əziyyət içindədir. Çünki marşrut problemi, nəqliyyat problemi olur, yollar bağlanır və hətta Aznəf meydanından bir beybətə insanlar ayaqla getməli olurlar.
Burada bir məqam var ki, Nigar Arpadarayı bu günlərdə 6 nömrəli məktəbdə belə deyim, insanları yığıb ora şagirdlər, müəllim heyəti və belə deyim, icra orqanlarının dəstəyi ilə görüşlər keçirib ki, bu özü qanunvericiliyə ziddir. Və bunun qarşısını yalnız insanlar belə hallara etiraz edərək, seçkilərə gedib öz haqlarını, öz səslərini qoruyaraq hər hansı bir demokratik seçkiyə nail ola bilərlər. Aydındır. Tərman bəy, 9 fevraldan nə gözləyirsiniz? Bax, bayaqları sualım kütləviliklə bağlı idi. Bir də demokratik seçki. Demokratik seçki bilavası da dövlətin mərkəzi komissiyasının səlahiyyətində olan bir məsələdir. Təbii ki, insanların seçkiyə getməsi çox önəmlidir. Amma bir də demokratik seçki mühitini həmin günü təmin edə biləcəksiniz bir namizəd olaraq. Birinci, bu 9 fevral sualı ümumiyyətlə kritik bir sualdır. Yəni, bütün ölkə bundan sonraki proseslərin taleyi ilə bağlı 9 fevralda nə baş verəcək, bu olduqca önəmlidir. Çünki biz doğrudan da islahat mı aparacaq, dəyişim mi edəcəyik, yoxsa transformasiya prosesi mi həyata keçirilir, yəni imitasiya mı həyata keçirilir. Bunun böyük ölçüdə cavabını biz 9 fevralda tapa biləcəyik. 9 fevralda əlbəttə ki, xalqdan, millətdən də çox şey asıldı və biz kütləvi şəkildə seçki məntəqələrinə gəlib seçkidə iştirak etməliyik. Biz bazara gedib kartof alarkən onu seçib alırıq. Amma bir millətin qədərinə hökm edəcək 125 millət vəkilini seçəcəyik. Dövlətin önəmli bir qolunun təmsilçisi olan millət vəkillərini seçəcəyik. O məsələdə biz əgər passivlik, etinasızlıq nümayiş etdirəcəyik isə biz saxtalaşdırma həvəsi ilə yaşayanlar üçün şərait yaratmış olacaq. Təbii ki, birinci islahat təşəbbüsünün ortaya atıldığı, erkən parlament seçkilərinin qərarının verildiyi gündən bugünə qədər baxdığımız zaman demokratik seçki ümidləri gedərək azalan xətt üzrə gedir. Burada icra hakimiyyəti orqanlarının müəyyən dərəcədə bu və ya digər namizədin xeyrinə sahəyə inməsi... Konkret namizədin adını çəkə bilərsiniz. Yəni, bugün mən müəyyən deyək ki, xəbərlər, mənə müəyyən mesajlar gəlir. Qəsəbə nümayəndəliklərindən icra nümayəndələri bu istiqamətdə fəaliyyətə başlayıblar. Mən hələlik ki, onlara bu veriliş vasitəsi ilə xəbərlarlıq edirəm. Əgər bu proses davam edəcəksə, mən bunlarla bağlı çox geniş bir yazı yazacağım və mətbuat nümayəndələrindən bununla bağlı məlumat verəcəm. Bu, xüsusilə prezidentin aparmış olduğu islahat siyasətinə, dəyişim siyasətinə ziddir və bugün Davosda da, ən son Davosdakı çıxışında da prezident xüsusilə vurguladı ki, bizim parlament seçkilərindəki əsas niyyətimiz xalqdan yeni dövrdə etimad almış şəxslərlə hökumətin önəmli bir qolunu formalaşdırmaqdır. Dolayısıyla xalqın iradəsinin təcəlli etməsinə şərait yaratmaq lazımdır. Onsuz da bu seçkiyə qatılan insanların hamısı bu millətin övladlarıdır və hamısı dövlətlərini, millətini sevən insanlardır. Biz böyük ölçüdə biz ənənəvi olaraq görmüşük ki, seçkilərə daha çox seçki günündə müdaxilələr olunur, məntəqələrə müdaxilələr olunur. Ümid edirəm ki, seçki günündə o müdaxilələr olmayacaq. Millətin iradəsi, xalqın iradəsi və başlanılan bir prosesin, islahat prosesinin ruhuna uyğun bir şəkildə seçki başa çatacaq. Çox təşəkkür edirəm, Tərman bəy. Təbii ki, hər ikinizin fikrinə saygım var və inanıram ki, belə olacaq. Bir də ictimai rəy var. Elə Kanal 13 olaraq artıq 2 gündür ki, belə bir sorğu keçirmişik və sorğunun nəticələrini, bu ana qədər olan nəticələri 11 mindən artıq insanın iştirak etdiyi bir sorğudur. 9 fevral parlament seçkilərinin demokratik keçiriləcəyi ilə bağlı nə düşünürsünüz? İnanıram, 7%. Qətiyyən inanmıram. Bu çox böyük faizdir və mən düşünürəm ki, illərdir Azərbaycanda seçki institutlarının məhv edilməsinə, seçki mexanizminin məhv edilməsinə bahis olmuş iqtidar mənsublarda bu gerçəkliyi diqqətlə izləsinlər. Qətiyyən inanmıram 73%. Yəni bu çox böyük, yenə deyirəm, Azərbaycan üçün demokratik, şərqin ilk demokratik respublikasına sahib bir Azərbaycan üçün böyük rəqəmdir və buna görə mən çox üzülürəm. Qətiyyən inanmıram. Qismən demokratik keçiriləcəyinə ümid var 5%, insanlar qalxıb səslərini müdafiə etsə xalq deyən olacaq 15%. Yəni, konkret olaraq 15 və 7%, 22% seçkinin demokratik keçiriləcəyinə bu və ya digər şəkildə inanır, amma mütləq əksəriyyət seçkinin demokratik keçirilməsinə inanmır. Sizcə niyə, Elçin bəy?
Bu ölkə başçısının da adlandırdığı qeyri-adekvat Milli Məclisin deputatlarının sayəsində baş vermiş bir acınacaqlı mənzərədir. Amma ən acınacaqlısı da odur ki, həmin o qeyri-adekvat olan, buraxılmış, öz-özünü buraxmış və belə deyim, əksəriyyəti bu qərara səs vermiş deputatlar yenidən namizədliklərini irəli sürüblər. Və ən acınacaqlı məqam da bundan ibarətdir. Aydındır. Telman bəy, sizcə niyə? Niyə insanlar bu qədər ümitsizdir seçkiyə? Bunun təbii ki, bu keçmişi var. Çünki keçmiş etibarilə bizim bələdiyyə seçkiləri, parlament seçkiləri böyük ölçüdə xalqın gözləntilərinə cavab verməyibdi. Və bunun nəticəsi olaraq da parlament özünü bıraxıbdır. Yəni, baxdığımız zaman bu erkən parlament seçkilərinin ki, zəruri edən amillərin başında da parlamentə güvənsizlik, Milli Məclisə güvənsizlik əsas faktorlardan birisi olubdur. Buna görə də bu güvənsizlik mühitinin içərisində, xüsusilə seçki məntəqələrində güvənin təzələnməsi baxımından, xalqın məntəqəyə, seçkiyə olan inamının bərpa edilməsi baxımından da bu seçkilər olduqca kritik əhəmiyyətdədir. Çünki bundan sonra, Allah qorusun, yəni əgər bütün ümidlər, islahatla bağlı, seçkilərlə bağlı ümidlər dəfn edilərsə, bu ölkəmizdə mənfi proseslərin və xarici qüvvələrin də, yəni dövlətçiliyimizi istəməyən, millətimizin güclənməsini, yüksəlməsini istəməyən müəyyən xarici dairələrin də ölkə içərisində yıpratıcı, çox dağıdıcı dövlətçiliyimizi hədəf alan prosesləri yönətməsinə gətirib çıxarda bilər. Ona görə biz nə edirsə edək, seçkiyə olan inamı bərpa etməliyik. Dəyişimin ancaq məntəqələrdə seçki ilə olacağı fikrini xalqa inandıraraq, aşılayaraq bu prosesi yekunlaşdırmalıyıq. Çox təşəkkür edirəm. Cəmi bircə dəqiqə vaxtımız var. Son olaraq siz seçkilərimizə nə mesajınız var? Mesajım odur ki, gəlin əl-ələ verib, bütün günü şikayət etdiyimiz problemlərimizi özümüz həll edək. Necə yolunu deyim, inandığınız namizədə, sizin içinizdən olan, sizin problemlərinizlə birbaşa maraqlanan, fərqi yoxdur, seçki vaxtı və əvvəl. Sizin problemlərinizlə maraqlanan insana səs verin və mütləq seçkilərdə iştirak edin ki, sizin səsiniz oğurlanmasın. Əks halda növbəti 5 ildə həmin problemlərlə, həmin problemlərlə üz-üzə qalacaqsınız və eyni sözləri təkrar edəcəksiniz ki, mənim səs verməyimlə heç nə həll olunmayacaq. Təşəkkürlər Əlçin bəy. Telman bəy, son olaraq seçkilərə... Mən özümü əziz savunçulara tutub deyirəm ki, müraciət edirəm onlara. Mən Sabunçu qəsəbəsindən Pirşağı qəsəbəsinə qədər bütün qəsəbələrimizin problemlərinin nədən ibarət olduğunu bilirəm. Çünki özüm də 27 sayılı Sabunçu 2-ci seçki dairəsinin ərazisində yaşayıram. Və bu problemlərin həlli də çox asanlıqla mümkündür. Yetər ki, bu ölkənin, bu millətin yüksəlişini istəyən, vicdanlı, demokratik şuura sahib olan, millətini sevən və kəfənin cibinin olmadığını idraki içində olan məmurlar, millət vəkilləri bu coğrafiyada, bu torpaqlarda çoxalsın, xalqın dərdi ilə dərdlənən insanlar millətin vəkili olsun, millətin səsi ilə olsun və millətin dəyərlərini paylaşsın. Ondan sonra bizim bütün problemlərimiz yavaş-yavaş həll olunacaq. Seçkiyə gəlin, inandığınız namizədə səs verin və öz səsinizin qiymətini bilin. Çox təşəkkürlər hər iki namizədimizə, həm Elçin bəyə, həm Telman bəyə. 9 fevralda uğurlar diləyirik. Mən düşünürəm ki, gerçəkdən Azərbaycanda parlamentarizmə insanlar bir daha ümid edirlərsə, yəni ölkəmizdə ilk şərqin ilk parlamentin əsasını qoyan bir Azərbaycan olaraq gerçəkdən buna inamımız olacaqsa, hakimiyyət də 9 fevralda demokratik seçkini təmin etməlidir. Sağ olun, sağla qalın. Sağ olun.